9-cu misalda deyilir ki, A çoxluğunda 11, 25, 22, 44, 56 ədədləri verilir. Bu çoxluqdakı neçə ədəd 11-ə tam bölünür? Deməli, əvvəlcə 11-ə bölünən ədədləri seçək. Deməli, 11, 22 və 44. Deməli, 11-ə bölünən ədədlər 11, 22, 44 oldu. Doğru cavab olar 3. Daha sonra 3 torbada ümumi 40 kilogram un var. Birinci torbada bütün unun 40%, ikinci torbada 1/3 hissəsi varsa, üçüncü torbada nə qədər un var? Deməli, birinci torbada 40%-dirsa, 40-ın 40%-ni tapanda 40-a vurub 100-ə bölərəm, cavab edər 16. Birinci torbada 16 kilogram un var. İkinci torbada 40-ın 1/3 hissəsi, yəni 40-ı 10-a bölüb 3-ə vuraram, o da edər 12. Üçüncü torbada isə tapanda 40-dan 16 ilə 12-nin cəmini çıxaram, cavab edər 12 kilogram. Deməli, üçüncü torbada 12 kilogram un var. 11-ci misalda deyilir ki, kökdə 25 ilə kökdə 16-nın fərqini 2-yə bölək. Kökdə 25-dən 5, kökdə 16-dan isə 4 çıxır, 5-dən 4-ü çıxıb 2-yə böləndə cavab edər 2-də 1, yaxud da 0, tam 10-da 5 oldu. İndi bu misal dəqiq bilmirəm, tam belə idi. Yəni, bu şəkildə uşaqlar verib.